Rusiya silahlı qüvvələrinin indiyədək Ukraynada itirdiyi canlı qüvvə və texnikanın sayı məlum olub. Hürriyet TV haber verir ki, Ukrayna Silahlı Qüvvələrinin baş qərargahının məlumatına görə, Ukrayna ordusu müharibə başlayandan indiyədək Rusiya Silahlı Qüvvələrinin 135 milyon hərbiçisini zərərsizləşdirib. Bildirilib ki, Ukrayna ordusu son sutkada Rusiyanın 910 hərbiçisini məhv edib. Bundan başqa hücum edən tərəfin 3255 tank, 6468 rehli maşın, 1967 operativ taktiki PUA, 2244 artilleriya sistemi, 463 reaktiv yaylım ateşi sistemi, 232 hava hücumundan müdafiə sistemi, 295 təyyarə, 18 gəmi, 284 helikopter, 796 qanadlı raket, 18 gəmi, 5121 avtomobil və tanker, 203 xüsusi texnikası sıradan çıxarılıb. Qeyd edək ki, Rusiya-Ukrayna müharibəsi 2022-ci il fevralın 24-də başlayıb. Əziz izləyicilər, ən son xəbərlərdən xəbərdar olmaq üçün və daha çox insana çatması üçün videomuzu bəyənib, kanalımıza abunə olub, bildirim zəngrovuna tıklamağınızı xahiş edirik.